Salam Emre, hoş gördük her birinizi. Mən Yasmin Hacıyeva, Müəllimlərin Hazırlıq Mərkəzinin Metodika və Pedagogika müəlliməsi. Bugün sizinlə, hansı ki, bilirsiniz ki, davamlı şəkildə sosial şəbəkələrdə bizim dərslər sizə dəstəkləyici məqsədi ilə tədris edilir. Bugün də sizin üçün növbəti metodikadan mövzularımızdan interaktiv dərs və öyrənmə tərzlərini keçəcəyik. Gəlin baxalım ki, İnteraktiv ders ve öğrenme tarzı nedir? Ders ve öğrenme tarzları. Demek ki benimle, dediğim size, birinci növbədə baxırıq ki, interaktiv ders nedir? İnteraktiv ders, hansı ki şagirdlərin olduğu bir mühitdir. İnteraktiv dərs zamanı müəllim və şagird qarşılıqlı əlaqədədirlər. Və gəlin baxalım ki, necə qarşılıqlı əlaqədə olurlar? Yəni, ənənəvi dərsdən fərqli olaraq, ənənəvi dərsdə müəllim informasiyanı götürdü, müəllim yalnız informasiya mənbəyi idi. Şagirdlər hazır şəkildə bilikləri əldə edirdi. Amma interaktiv dərsdə isə müəllim və şagird bir yerdə qarşılıqlı əməkdaşlıq edirlər. Yəni, bu zaman artıq şagirdlər pasiv deyil, aktiv dinləyicidir. Eyni zamanda artıq interaktiv dərs zamanı şagirdlər özləri bir tətbiqatçıdırlar. Şagirdlər tətbiqatçıdırlar. Yeni şagird araşdırır. Daim öyrənməyə qarşı meyillidir, aktivdir. Və gəlin baxalım ki, bəs öyrənmə tərzi nədir? Öyrənmə tərzi dedikdə biz nə başa düşürük? Hər bir şagirdin hər hansı bir materialı öyrənməsi var. O baxır ki, mən hansı üsuldan, yəni hər bir şagirdin mövzunu öyrənmə strategiyası var. Mövzunu öyrənmə strategiyası. Məsəl üçün, deyirdim sizə ki, qrupda müəllimlərimiz hansı ki düşünür ki, müəllimə biz sizin dərslərə baxdıqca qeyd götürürük özümüz üçün, konspekt götürürük. Sizə ilk öncədən də demişəm ki, mütləq şəkildə dərslər üçün qeyd dəftəriniz olsun. Qeydlərə baxırsınız, daha sonra bir dəfə məzmunu kitabdan oxuyursunuz, mövzunu artıq özünkiləşdirirsiniz, ondan sonra başlayırsınız test tapşırıqlarına. Həmin anda da test işləməyə yox, sonra. Çünki anındaca biraz əzbərçilik formalaşdıra bilər. Amma üzərindən bir gün keçəndən sonra test işlədikdə, artıq biləcəksiniz ki, nə dərəcədə başa düşürsünüz. Yəni, siz o testləri yazanda əzbərçilik yox, məzmunun mahiyyəti başa düşməlidir. Bir belirlər, qeyd etdik ki, hər bir şagirdin öyrənmə strategiyası var. Yəni, öyrənmə strategiyası nədir? Şagirdin hər hansı bir dərsdə öyrənmə taktikası. Necə ki, müəllimlərin strategiyası olduğu kimi dərsi şagirdlərə bu üsulla keçirin, bu formadan istifadə edin. Eyni zamanda şagirdlərin mövzunu öyrənmə taktikası da vardır. Gəlin baxalım ki, bu öyrənmə strategiyası nədir? Bu öyrənmə strategiyasında biz şagirdlərin öyrənmə tərzlərini nəzərə alırıq. Hər bir şagirdin tərzi var. Hansı tərzi? Öyrənmə tərzi. Gəlin baxalım ki, öyrənmə tərzləri hansılardır? Deməli, öyrənmənin tərzi elində 4 tərzi vardır. Vizual, audial, daha sonra kinestetik, yazarak.
İndi gəlin baxalım ki, bunların xüsusiyyətləri nədir? Biz o öyrənilmədə hansı xüsusiyyətlərin biz şahid olmuş olduq? Mənimlə, vizual öyrənmə nədir artıq? Vizuallaşma budur ki, vizual öyrənişmədə həm xəyallar, yəni görərək, görmə var artıq burada. Xəyalımda neysə canlandırır, vizuallaşdırır, hər hansı bir sxemimi, qrafikimi. Bunlar kimlərdir? Xəritə ilə işləməyi sevirlər. Bunlar diagramlarla işləməyi sevirlər. Qrafiklə işləməyi sevirlər. Bütün onların hər biri öz əksini tapır vizual öyrənmə tərzində. Və gəlin baxalım ki, bəs aidiyyəl öyrənmə nədir? Aidiyyəl öyrənmə bir növ səsli öyrənmədir. Məsəl üçün, hər hansı bir şəxs var ki, yüksək səsdən dinləyərək, öz oxuduğunu özü artıq eşitsin. Artıq burada səsli şəkildə öyrənmədir. O, hər hansı bir məzmunu səsli şəkildə oxumadıqda mövzunu öyrənə bilmir. Ona görə də aidiyyəl öyrənmə səsli öyrənmədir. Yəni, bu zaman müzakirə aparsın kiminləsə. Yüksək səslə dinləmiş olsun. Ayrıca, məsəl üçün, sizi qeyd edim. Biz o da öyrənmənin özündə belə. Məsəl üçün, biz o rəngli stikerlərdən, kağızlardan, yapışqalardan istifadə edirik. Niyə? Bunlar görmə, vizual olaraq öyrənənlər bu öyrənmə üsullarından istifadə etmiş olurlar. Aidiyyəl öyrənmələr kimdir? Artıq nədən istifadə edə bilərlər? Hər hansı bir məzmunu kiminləsə müzakirə edən zaman. Bu zaman daha yaxşı öyrənmənin baş verməsi var. Yəni, aidiyyəl öyrənmə nədir? Səsli. Eşidərək öyrənmə. Hər hansı bir materialı baxıb yox, dinləyib öyrənmiş olurlar. Dinlədikdə daha yaxşı öyrənmə baş verir. Bu da onların öz öyrənmə tərsləridir. Və kinestetik öyrənmə. Kinestetik öyrənmədə nə var? Praktik öyrənmə. Yəni, tətbiq etməklə. Götürək, məsəl üçün, laboratoriya işləri olsun, hər hansı bir praktik işlər olsun. Bütün bunlar kinestetik öyrənmədədir. Artıq şagird burada özü icra edir. İcra edərək öyrənilir. Ümumiyyətlə, onu da sizə qeyd edib ki, siz sağlıq olsun təlim modellərini keçəndə yuxarı və aşağı texnologiyanın tətbiqi var. Kinestetik öyrənmə tərzi ümumiyyətlə aşağı texnologiyanın tətbiqidir. Amma şagirdlər kinestetik öyrənmə zamanı daha yaxşı baş verirlər. Niyə? Özləri praktik olaraq icra edirlər. Artıq hər hansı bir sxemi və yaxud da cihazın qoşulmasını özləri həyata keçirmiş olurlar. Özləri praktik olaraq tətbiq etmiş olurlar. Bu da kinestetik öyrənənlərdə öz əksini tapmış olur. Onlar nədir? Hər hansı bir məzmuna toxunur, hiss edirlər. Artıq burada, məsələn, rollu oyunlardan istifadə. Hər hansı bir əsəri götürürlər, qeyd edim sizə, məsəl üçün, diyalog formasında canlandırırlar, səhnələşdirirlər. Kimlərdir onlar? Kinestetik öyrənmə tərzi olanlar. Və gəldik, oxuyub yazaraq öyrənənlər. Bunlar kimlərdir? Bir növ deyiklər götürür. Deyiklər götürür. Yəni, burada artıq nə var? Məsəl üçün, oxuyub yazaraq, kitabı oxuyur, oxuduqca oradan özü üçün deyiklər götürür. Və yaxud da siz hazırda dərs izləyirsinizsə, burada nə var? Özünüz üçün bir deyik götürürsünüz. Artıq oxuyub yazaraq budur ki, yəni, oxuduqlarını özü üçün bir deyik götürərək öyrənmə tərzi var. Bu zaman öyrənmə daha yaxşı baş verdiyini düşünənlərimiz var. Yəni, baxın, kim hansı tərz öyrənməyə üstünlük verir? Kim hansı tərz öyrənmədə daha yaxşı bilmiş olur, daha yaxşı mənimsəmiş olur? Ona görə də biz dərs müddətində, tədris müddətində hər bir şagirdin tərzini nəzər alaraq şagirdlərdə öyrənməni təmin etmiş oluruq. Sağlıq olsun, siz seçəcəksiniz diferensial təlimi. Diferensial təlimdə şagirdlərin həmin bu öyrənmə tərzləri nəzər alınır. Şagirdlərin bu öyrənmə tərzləri nəzər alaraq onlara məzmun verilir. Oxuyub yazaraq qeydlər götürənlər, məsəl üçün, bayaq dedik, oxuyurduqca öz üçün bir qeyd götürür və yaxud öz üçün bir gündəlik tutur. Biz artıq sizinlə hansı
hansı ki gündəlik planlaşmada refleksiya mərhələsində şagird öz-özünü refleks etməsi var. Refleksiyanın üsulu var idi. Hansı ki şəxsi nümunə. Şəxsi nümunə nədir? Nümunə. Şəxsi nümunə də budur ki, özü üçün həftəlik öyrəndiklərindən bildiyi götürəcək. Və ya şagird məzmun öyrənir. Məzmunu öyrənən zaman o həmin dərs müddətində vacib olan məqamları qeyd edir. Bu zamanda daha yaxşı öyrənməsi baş verir. Ona görə gündəliklər tutulması olsun, o şəxsi nümunə üsulunun özü olsun belə, bu oxuyub yazaraq öyrənmədədir. Və yaxud bundan başqa məsəl üçün gedir oxu zallarına. Oxu zallına və ya kitabxanaya. Bütün bunların hər biri gəlib öz əksini tapmış olur, oxuyub yazaraq öyrənmə tərzində. Deməli, müəllimlər, biz bugün sizinlə öyrəndik ki, interaktiv dərs nədir? İnteraktiv dərs zamanı şagirdlərin tərzi nəzərə alınır və bu tərzlər hansılardır və hansı xüsusiyyətləri bu tərzlər özündə əks etdirmiş olur. Bu tərzləri nəzərə alaraq şagirdlərin hər birinin öyrənməsini, öyrənmə fəaliyyətini təmin etmiş oluruq. Bu mövzumuz bu qədər. Davamlı olaraq bizim kanalımızı izləyin. Eyni zamanda dərslərimizə sistemli şəkildə qoşulmaq istədikdə qeyd etdiyimiz kimi hansı ki dərsin aşağısında da qeyd olunub sizə MHM-in YouTube kanalını izləməklə siz dərslərimizə qatıla bilərsiniz. Və yaxud da ki təkrar üçün bir qeyd üçün nömrəli yenə qeyd etmiş olun sizlər üçün nömrəyə qeydiyyat etməklə dərslərimizə qoşula bilərsiniz. Dərslərimiz bizim canlı şəkildə hansı ki YouTube kanalı üzərindən aparılır. Anındaca günün bütün saatlarında WhatsApp aktiv qruplarında suallara cavab verilir. Test müzakirələri aparılır. Test tədbirləri aparılır. Evə verilən bütün testlərin canlı izahı YouTube kanalında öz əksini tapmış olur. Və davamlı olaraq da hər mövzu sınaqları, həm keçirilən mövzular üzərindən ümumi sınaqlarımızı əhatə etmiş olur. Davamlı şəkildə digər mövzunun izahını yenə bizim YouTube kanalımızdan və digər sosial şəbəkələrdən izləyə bilərsiniz.